Uşaqlar, sizə bir şey deyəcəm. Sizə bir şey deyəcəm. Mənim bayaqçı səhvim bilirsiniz nə idi? Uşaqlar, bayaqçı səhvim, bayaq bilirsiniz öldüm. İndi sizə onun şəklini göstərəcəm, qorxacaqsınız. Al, qorxu, niyə qorxusunuz ki? Deyən görüm. Baxın. Bayaqçı tema buydu. Bax, normal olaraq, normal olaraq uşaqlar, tema budur. Alina, təşəkkür. Ay. Bax uşaqlar. Alina. Deməli uşaqlar, bayaqları biz bu qapıyı necə öldüyü hamısını şey elədim, screen falan elədim, qaldı. Baxın uşaqlar, biz bura baxmalıyıq. Yəni burası olur. Uşaqlar, indi görürsünüz ekran böyük ehtimal. Deyən göstərəcəm hər şeyi. Biz durduq ayağa. Birinci butinə baxırıq. İkinci butinə. Əgər butinə baxdıq bu belədirsə, deməli adam yoxdur qoçum. Yoxdur. Əgər. Görürsünüz kölgəni? Görürsünüz bu qara kölgəni? Bu qara kölgəni görürsünüz? Adam var deməkdir. Biz görməmişik bayaqlı adamı. Nəyə lazım olduğunu bilirik. Yəni o cəhətdən çox gözəl başladıq oyuna. Sıxıntı yox. Yəni bu gün uduzmaq diye bir şey yoxdur. Bu gün ya uduruq ya da uduruq uşaqlar. Getdik. Getdi uşaqlar pisof. Mənə güvənin sadəcə. Biraz güvəniniz olsun mənə. Heç olmaz. Bax bax bax. Işığı da tapdıq, getdik. 548 çox sayıya görə. Ürək səhsəti çox sağ ol. Uşaqlar, bax hədiyyə atmaq. Bu gün hədiyyə atmayaq. Bu gün oturaq izləyək. Çünki bu gün bitiririk. Daha bu oyunu oynayın. Nə qədər çox çox hədiyyə yığmışam. Narahat olmayın. Bu gün sadəcə izləyirik uşaqlar. Getdik. Pisof. Mən saxlamaq olar. Qaqaş, indi baxın. İndi baxın görün necə bitirəcəm oyunu. Okey, uşaqlar baxırıq yəni diqqətlə. Hər yerə baxırıq. Rahatlamışam, yerimə oturmuşam. Yəni səhərki kimi narahat deyiləm. Çünki səhər işıq düşürdü ekrandan. Yaxşı görsənmirdi. Yəni ola bilsin bəzi şeyləri qaçırmışıq. Amma indi çox qəşəng görürəm. Yəni bildiyin qaranlıq otaqda oturmuşam. İşıqları söndürmüşəm. Pisof. Hər şeyi görürəm. Məsələn, okey, burada heç nə yox imiş. Baxırıq hələ də. Diqqətlə baxırıq. Adam filan yoxdur. JD Falco, Mefalco çıxdı. Tak qoyacaq təpəsinin üstünə keçəcək. Hədiyyə səsi də babatdır ya, hə? Deməli, hələ də diqqətlə baxıram, hələ sıxıntı yoxdur. Yəni, bir kruq döndük, yəni bir kruq döndük, hələ bir problem yoxdur. Deməli, gözəl irəliyəcək, uşaqlar, narahat olmayaq. Yəni, bu oyunu bugün bitirəcək, yəni, ona əmin olun. Aleykum salam, uşaqlar, yeni gələnə xoş gəlmişsiniz. Üçün odaqlanmamız lazım, məsələn, durduq ayağa, neyin eməliyik? Birinci, bura baxmalıyıq, kölcə yoxdur. İkinci, bura baxmalıyıq, bax, kölcə yoxdur. Ay, sonra yəni, oturub ayı nə bilim, durub oraya yetməliyəm, buraya yetməliyəm. Yaxşı yayından əvvəl test elədim, həmişə dururdum, pəncərənin yanına gedirdim, oradan baxırdım tindən ki, kimsə var yoxsa yoxdur. Aday, baxmayacağım, sonra temanı tutmuşam. Həm oradan vaxt qazanacaq, həm də ki, sonra yəni, qorxmayacaq. Yəni, boş-boşda qorxmayacaq. Həm də şeyi hesablamışam, əgər evdə adam varsa, 7 saniyə içində bizi tutur. Məsələn, burada adam var, gördü, oturdu kompüteri. 7 saniyə sonra bizi tutacaq. Daha bizim bura durub gəlməyə ehtiyac yoxdur da, buradan görürük hər şeyi. Buradan görürük. Aleykum salam uşaqlar, xoş gəlmisiniz. Burada isə kamerada uşaqlar, məsələn, qan izi, silah, ölü adam, nə bilim, belə qutular, sumkalar filan axtarıq uşaqlar. İndi biri çıxsın, sizə göstərəcəm nə temadır. Hələ ki axtarıq, hələ heç nə görməmişik. Məsələn, pəncərədə adam baxa bilər, qapılar açıq qala bilər. Hələ heç nə yoxdur. Hələ baxıram, heç nə yoxdur. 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 Du. U. Diqqətlə baxa. Bu qaranlıq otaqları yaxşı-yaxşı baxmalıyıq, hə? Bax, elə haçan çıxırsa, elə qaranlıq otaqda çıxır. Deməli, qorxulu oyundur. Hə, uşaqlar, qorxulu təbii ki də. Qorxudan çox gerilimdir. Yəni, gerilim zaten bizi qorxuzur. Zaten biləcək ki, məsələn, nə vaxtsa qorxulu şey çıxacaq. Amma çıxmaya da bilər. Düz oynasa çıxmayacaq. Yəni, ona görə gerilim oyunu sayılır. Ham ekran tıklasın uşaqlar, bir dənə yayımı bugün 50K-liyə. Bugün çox istəmirəm. Sadəcə oturun, bugün izləyin. Mən bugün istəyirəm ki, izləyəsiniz məni. Aa, məsələn, bax, adam gördük. Yəni, normalda bir adam olun. Ne inir? İşiyir. Yəni bunu pip elədi, pisof göndərdi mesaj olaraq. Artıq bir reportu tapdıq uşaqlar. Qaldı, yəni ikinci reportumuz. Durduq ayağa, baxırıq, heç nə yoxdur. Pisof, bu qədər sadə. Yəni qorxmağa ehtiyac yoxdur artıq. Məsələn, adam pis eləyir burada, pis. Su səsi. Tamam, axtarıq uşaqlar. O birincini tapdıq, ikinciyə baxırıq. İkincini axtarıq, məsələn, pəncərəyə baxdım, heç nə yoxdur. Otaqda heç nə görsənmir. Tamam, səhifəni çevirdim. Ya işiyir de uşaqlar, zarfası işiyir. Yani tam ciddiyem işiyir. Bu arada telefonum el yerdədir ki, bütün ekranı kəsir. İndi
düzelttim yerini. Tamam, sıkıntı yok. Baxırıq hələ də. Hələ də baxırıq. Qorxmayın uşaqlar. İndi heç kim gəlməyəcək. İndi heç kim gəlməyəcək. Hələ yəni birinci paketə qədər problem yaşamırıq. Birinci paketə qədər problem yaşamırıq uşaqlar. Diqqətlə baxın, mənə bir dənə kömək eləyin. Ola bilər nəsə qaçırda bilərəm, siz deyərsiniz mənə. Abi, haycan. Tamam, bizim adam yenə başladı bizimlə mırtlaşmağa. Qoy mırtlaşsın. Qoy özü üçün mırtlaşsın. Problem yoxdur. Mırtlaş. Ürəyin nə qədər istəyir mırtlaş. Mənə heç problem yoxdur. Tamam, mən baxıram. Burada sanki elbi nəsə gördüm, amma heç nə yoxmuş. Məsələn, bu adam hələ də işləyir burada. Yəni getmir. Yox, dirəşib işləyir qutalacaq axıra kimi. Tamam, qoy işləsin. Bizim heç problem yoxdur. Bir mesajı baxıram. Okey, bu adam yazıb. Aleykum salam, yeni gələnə xoş gəlmisiniz. Qapı açıq idi. Hansı qapı? Haran qapısı? Uşaqlar, hansısa otaqda nəsə gördünüz? Məsələn, belə bir şey deyim. Mənə ipuclarla verin. Yataq otağındakı güzgü olan otaqdakı nəsə dəyişib. Yəni belə bir şey, belə bir məlumatlar verin. Və çevirəm məsələn, yataq otağındakı nəsə dəyişib. Məsələn, siqnal səsi gəldi, durduq ayaq. Yəni risk eləməyib, bütün gün oturmayaq. Baxdıq, heç nə yoxdur. İşığımız var, sonra oturduq. Məsələn, qapının kodu açıldı. Baxaq. 77946. Bu 77946. So. Aleyküm salam, yeni gələnlə xoş gəlmiş uşaqlar. Baxırıq bir də, heç kim yoxdur, oturduq. Oturduq, sıxıntı yox, sıxıntı yox. Mən şu qorxmağa başladım, abi çox rahat olun, cidden. Mən elə oynayacağım bu dəfə, çünkü teman tutmuşam. Mən bilmirdim, mən qorxurdum ki, məni tel kənan güya bilirdi, mali tesis. İki dəqiqində bir mali yazdı, mali, mali, mali. Mənə bax, uduzir, mənə bax, uduzir. Qaqaş, mənə dair qorxuzu uduzdurdu oyunu. Bu adam uşaqlar gəlmir, yavaş yavaş gəlmir. Bu adam promo gəlir. Gəmək indi zəddim də temanı. Bu adam promo gəlir. Yavaş yavaş gəlir. Amma tema budur. Mən evim yavaş yavaş gəlir, onun üçün qorxurduq biz. Aleyküm salam, yeni gələndən xoş gəlmişsiniz. Bir arxaya get. Arxaya gedim, hələ ki heç nə yoxdur. Baxın, heç nə görmürsünüz. Heç nə yoxdur, heç nə yoxdur abicim. Heç yoxdur. Müəllimə YouTube-dan baxdım, lazer gələndə tualetə girirlər. Biləm, bundan sonra elə eləyəcəyik. Mən qorxdum biraz, onun üçün şey elədim. Uduzmaq istəmədim deyə risk eləmədim. Ancaq yatağın altında gizləndim. İndi birazdan şeyə girəcəyik. Tualetə girəcəyik, tualetə gizlənəcəyik. Məsələn, adam getdi. Okey, sıxıntı yox. Sıxıntı yox, adamımız getdi. Pəncərələrə baxıram, silahlara falan heç nə yoxdur. Okey, klient də başlayır şey haqqında danışmağa. Biraz özün haqqında, biraz Noir haqqında deyəcəydim. Tamam, heç nə görməmişəmmiş. Paketimiz də hələ gəlməyib. Kodumuz yerində. Diqqətlə baxaq uşaqlar, diqqətlə baxaq. Gözdən heç bir şey qaçırtmayaq. Məni kömək eləmiş olarsınız. Ya, əgər oyuna odaqlanmışsa uşaqlar, ekranı tıklayın, bari kəşfədə düşsün. Telefon! Telefon! Telefon varsa həqiqdir. Baxın uşaqlar, telefon var burada, gördünüz. Oyunun teması budur. Məsələn, çox diqqətli baxmaq lazımdır. Ehtiyatla. Məsələn, durduq ayağa, baxırıq, tez baxacağım. Son, heç kim yoxdur. Yəni, çox asandı oyunu. Çox asandı oyunu, cidden asandı. Tamam, paketimiz hələ heç nə gəlməyib. Sevirəm səhifəni. Burada heç nə yoxdur. Otaq biraz şübhəlidir. Bu qanlı otaq var, işgəncə otağı. O biraz şübhəlidir. Tamam, heç nə yoxdur. Tualetdə də heç nə yoxdur, tamam. Tamam uşaqlar, fikir versiniz də oyuna. Tualetdə kimsə olsa nə olur? Reportlayırıq, sonra göndəririk. O adamı tutub aparırlar. Məsələn, burada adam var. Aha, səs gəldi, durduq. Qorxmayaq, tamam, heç kim yoxdur. Ola bilsin, laq deyə kimsə əli deyib pəncərəmizə, heç nə olmaz. Yəqin silir pəncərəmizi. Qoy silsin. Təmiz təmizsin. Yaxşı yaxşısın. Deməli, heç nə görmürəm. Burada heç nə yoxdur. Telefon hələ də getməyib. Tamam. Tamam, bizə bildiriş gəlib. Okey, sıxıntı yox. Saat yarısı oldu. Yarısından sonra başlamırdı oyun mən bilən. Jumpscare var oyunda, bəli uşaqlar. Oyunu səhv oynasaq jumpscare olacaq. Amma düz oynasaq, heç qorxmağa belə dəyməz. Yəni, qorxmağa deyə bir şey yoxdur. Düz oynamalıdır amma. Səhv oynadıq, batdıq, qanımız getdi. Yaxşı-yaxşı axtarmaq lazımdır uşaqlar. Onun üçün deyirəm ki, işgəncə otağında nə olur? Abicim, nəsə əşya dəyişir, parça dəyişir. Məsələn, bu qutu burada bu qutunun üstündə silah olur, məsələn, elə bir şey deyək. Məsələn, adam yoxdur, indi oturaq. Kodumuz yerində. Məsələn, deyim də, bu tema nədir bu uşaqlar, göstərəcəm sizə. Məsələn, pəncərələ baxırıq, adam yoxdur, qapı bağlıdır. Sonsuza silah, milah, heç nə yoxdur. Baxırıq, sonsuza heç nə yoxdur, yer falan, hər şey təmiz. Məsələn, kameramız xarab olub, düzəldirik, sıxıntı yox. Kameramız xarab oldu, düzəldirik.
Son ya tema budur. Yani arada böyle şeyler gelir başımıza. Bu normal bir şeydi. Səhv tutsat defalko bizi qayırır. Yayın donur. Abi bu yayın donmuyor inşallah. Kam şeydendi, oyundandı. Durduq. Məsələn, problem yaşamayaq deyə durduq. Baxır otaqları təmiz. Uşaqlar bu otaqda çox qorxuram həqiqətən. Amma heç nə yoxdur indi. Yəni indi bilirəm heç nə yoxdur. Oturduq. Defalko gəlsə tez keçəcək. Amma indi gəlməyəcək. Çünki birinci paketdən sonra gəlir. Tamam uşaqlar. Hələ də baxıram. Gözüm çox diqqətli görür. Yəni narahat olmayın. Gözdən bir şey qaçırtmayacağam. Aleykum salam. Yeni gələnlə xoş gəlmisiniz uşaqlar. Gəlinə baxırıq. Qapıla görəndə. Va telefon. Kutu! Kutu! Gördünüz mü burada bayaklar kutu yok idi. Burada telefon vardı, burada kutu yok idi. Ne kutu geldi diye. Hayk valu. Telefon geçse problem yoktu. Mesela oyda koda bak. Kodu gördünüz. Abi ben bu oyunda işte böyle bir şey görüyorum. Bakın koda bakın. Oha. İçi. Tamam bir tane kod değişti inşallah. Kodu şeyledi, hallelledi. Bir tane test şeye bakacağım. 10B'yə paket gəlib 20 dəqiqəsində. 10B'yə getməli inşallah 20 dəqiqəsində. Tez həll eləyəcəm. Narahat olmayın. Tez həll eləyəcəm. Zerikani kod çıxdı özümün bəxtimizə. Uşaqlar 10B'ni yadda saxlayın. 10B'ni yadda saxlayın. Bir dənə problem tapaq gedək tez. Təmiz. 10B'ni yaxşı yadda saxlayın. Kodumuz zaten unudulmaz bir koddur. Uy bismillah durduq. Tamam adamın səsi gəlir, amma heç nə yoxdur. Abi, heç nə yoxdur. Atır. Yes, bu oyun. Hə, maraqlı oyundur inşallah. Abi, getməli yeyəcək. Azar, o kimdir? Yenir, o şıpaqa dasır o. Səslərə bax, dappa durub salabla yuxarda. Adamın ürəyi dayanır, ama. O, həqiqə çox qorxudur, hə, mənə bu oyun. Yəni, bu nədir, burada qəribə bir şey görürsən. Tamam abicim biz gedeyi 10B'ye. Heç də çıxmadı. Yox abicim be, heç də çıxmır. Dur. 10B'ye getdi uşaqlar, 10B'ye getdik. 10B'ye getdik, kutu zad yox idi. Tamam, qorxmayaq. Baxdıq təmiz. İşıqları söndürüblər buranın. Okey, son. Qoy liftimiz gəlsin uşaqlar. Lift gəlsin gedək. 10B. Umbul. Beyni xarab oldu. Getdi. Deməli, qorxma inşallah problem olmayacaq. Kutu yoxdur. Kutu uşaqlar, kutu yoxdur deyə şey olmur. Kutu olanda problem sayılır. Kutu olmasa sayılmır. Yəni kutu yoxdursa pis o bizim bəxtimizdədir. Yəni heç nə sayılmır. Əgər kutu varsa, əgər kutu olmasa, başqa bir şey varsa, o sayılır, o bizə sayılır. Onu iş anlamalıyıq. Tamam inşallah, getdiyi şey götürməyə, 10B-yə aparır malı. 10B-yə mal aparır. Mal. Bu nə səslər gəlir? Valla gec səslər gəlir. Eşdi səsi. Hə, polis səsiymiş, hə. Patı. O nədir? 10B. Defalko gəlib, yox hələ gəlmir Defalko. Bəxtimiz hələ gətirib uşaqlar. Defalko yoxdur. Uşaqlar ekran tıklayınlardan yayım qalxsın. Nə başlayalım, nə tıklayın. Tap. Acından öyləm. Valla məndəyi. Qarın vurduyum, amma gecikmişdim deyildik yayıma. Onun için şey eləmədim. Yayımı tez açdım. Ev yox uşaqlar, bir-iki oyun oynayarım, bağlayarım. Amma bunu udan kimi bağlayacağım yani. Bunu udan kimi bağlayacağım. İnşallah, uda bilmirik. Nasıl bir həftədən çox oynayırıq, uda bilmirik. Qorxur hər gün. Qaqa 22K ilə deyim yox uşaqlar, 31K ilə deyim, 31K. Kodu bilirik, nə olsa, kodu deməyə ehtiyac yoxdur. Kodu deməyə ehtiyac yoxdur. Yox, kodu deməyin, lazım deyil. Bir dəfə istəməm sizdən kod. Çox gözəl kodumuz var. Yaxı, qox. Aç. Bu izi birinə qalsın. Tamam, sıxıntı yox. Evdə heç kim yoxdur, oturduq. Baxırıq dikənlərə uşaqlar. Dikənlə mənə kömək eləyin. Üçə birazdan məsələn bax, qarşılıq var telefon yanında gördünüz. Nə edirik? High value. Stop. Yəni oyunun teması budur uşaqlar. Oyunun teması budur. High value. Baxın high value. Burada cüzdan var. Qarşılıq var belə. Azərbaycan dilində desək qarşılıq var. Azərbaycan dilində deyil, əslində qarşılıq. Notebook var. Hack.
notbook var uşaqlar. Gördünüz bunu notbook dəyişib. Durduq ayağa. Yəni hər reportajda yəni ayağa durmalıyıq. Evdə adam ola bilər. Yəni evdə adam promo gəlir la. Bax burada şey var, notbook var. Gördünüz uşaqlar. Məsələn gözüm yaxşı görür. Yəni ya şey, o qədər oynamışam ki, beynimdə qalır hər şey. Tamam, bir dən duracam baxacam. Risk eləməyək. Çünki moment gəldi, həmin momentdir. Yəni o noirimiz gəlib satacaq indi evə. Gərək girəcəyimizə. Kod dəyisi uşaqlar, mənə tez xəbər edin. Məsələn, şak deyə səs gəldi, durduq. Durduq. Məsələn, evdən səs gəldi, amma bizim evdən də olmaya bilər o səs. Ona görə durduq, bir dənə kontrol elədik, oturduq uşaqlar. Qara, televizor var, harada? Mə, televizor olsun da, mən neyim televizoru? Tamam. Baxıram uşaqlar, hələ heç sən görmürəm. Bir dənə duracam. Bir dənə duracam. Tamam, təmiz. Otur. Yəni, üçün temanı tutmuşam, ha, valla tutmuşam temanı. Üçün qoxmuram. Yəni, üçün biləm ki, adam yoxdur evdə. Yəni, rahatam. Mesaj gəlib, tamam, görəb tamamlanıb. Əla, uşaqlar, çox gözəl gedirik. Belə ilərləsək, çox qəşəng olacaq. Məsələn, kod dəyişdi, altın vırdıq uşaqlar. Məsələn, kod dəyişdisə, oturub baxmalıyıq. 07-355 07-355 Uşaqlar, bax, belə bir şey oynayaq, belə bir şey deyək. Bir nəfər koda baxsın, o koda baxan, yəni kod dəyişən kimi tez desin mənə. Yaxşı, amma tez baxsın da. Bir nəfərdəki şey baxsın. Bir nəfərdəki, bir nəfər deyəndə demək olar çox adam da şey baxsın, elə əşyaları filan baxsın, yer dəyişsə mən xəbər eləyim. Mən baxaram. Kod dəyişən kimi mənə tez, yadına saxla ya, mənə demə, kod olaraq demə. Kodu rəqəm olaraq yadda saxla. Yadda saxla, son məndi. Yəni durduq ayağa. Çünki momentid uşaqlar. Məsələn, qonşular üçün qışqırır. Qonşular deyəsə, noir gəldi. Tamam, 07-355, hələ kod dəyişməyib. Notebook. Hack. Bax, notebook var burada. Görsən, notebook dəyişdi. Bayaqlar yox idi. Durduq ayağa bir dən baxaq, evə kontrol eləyik. Tamam, evdə heç kim yoxdur. Hər şey qaydasında da oturduq. Oturduq abicim, sıxıntı yox. Gözəl, gözəl, gözəl. Tamam, baxıram diqqətlə. Bax, burada notebook vardı, gedib indi. Qaydasında. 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 Durduq ayağa. Durduq ayağa. Durduq ayağa. Momenti deyil uşaqlar. Noirin vaxtıdır. Ya Noir bu saatte gəlməli demişə. Bu saatte gəlib geçsin sonra rahat olarıq. Sonra bir 5 dəqiqə falan rahatıq. Onun üçün bəs tez-tez baxacam. Tamam. Görəm tamamlanır. Tamam. Ya bura diqqətlə baxaq. Tamam abi. Durduq. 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 Dur, gözləməyəcəm, çox gözləməyəcəm. Elə durduq, ayaq üstə elə bir dənə hər bütün evi kontrol eləyirik, heç yerə gezmədən oturduq. Tamam. Bir dənə bir yerə falan baxım, yerə baxmıram arada. Tamam, qaydasında. Kompüter. May cüzdan yoxdur, abi. Yəni başladı. Abi, cüzdan yox, cüzdan yoxdur deyə bir tema yoxdur. Cüzdan olanda problem sayılır. Cüzdan yox olanda problem sayılmır. Nəsə yox olmur, bu diş fırça gələn dəfə yox olmayacaq, elə bir tema yoxdur. Burada cüzdan vardı, o yox oldu. Heç olmaz, o nişanlandıq deyə yox oldu. Onun teması dəyişdi. Noy içəri necə girir? Teleport olur uşaqlar. O pəncərədən zaddan girmir, promo teleport olur. Yanınıza, arxanıza. Məsələn, kompüterin yeri dəyişməyib, durduq ayağa, durduq ayağa. Tamam, risk eləmirik, durduq, bir dənə ehtiyatla baxırıq, ev təmizdir, oturduq. Oturduq. Bir 10 saniyə falan biraz baxaq. Aleykum salam Kıvrak, hoş gəlmisən. Yenə baxır uşaqlar. Burada heç sən yox idi. Heç sən yox idi. Heç sən yox idi. Oy, zibir! Qoxdum lan, nobody. Ürəyim düşdü. Təşəkkürlər, nobody. Tamam abicim, heç sən yoxdur. Oturduq. Biraz düzəliş eləyək buna. Kameraya düzəliş eləyək uşaqlar. Nor yoxdur elə otaqda, narahat olmuyor. Kameramız xarab olub. Bu kameranı basıb saxlayıram, space-i düzəldirəm bunu. Tam düzəldirəndən sonra durub bir dənə evə baxacaq. Aleyküm salam, yeni gələnə xoş gəlmisiniz. Uşaq bizdən çıxır da, qorxulu teması elə durduq. Tamam, sıxıntı yox, sıxıntı yox. Gəlmədi, gəlmədi, qələt edir. Gəlməz. Mən evdəyəmsə gəlmə, kod dəyişməyib, yox. Kod dəyişməyibsə, girən nə olur ki uşaqlar, gəlib öldürür məni. Yəni bu nə sualdır? Ucuzurum. Əl! Əl var! Qanlı əl! Rəyim düşdü. Noir! Abi Noir'in vaxtı niyə belə gecikib bu? Hayım şəkərlərdin bu saatda, gəl də day. Qanlı əl. Tamam, durduq, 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 durduq.
Sıkıntı yok. Evimiz temizdi, oturduk. Qoxmuram. Qoxma, qoxma. Pəncərələrə baxırıq, telefonum falan heç nə. Aha, səs gəldi. Səs eşitdim. Tamam, yox imiş. Yox imiş. Otur, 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 otur. Qorxudan bilməm nə edeyim. Tamam, qaydasında. Durdum. Məmməd ağa, pomidor isən? Nöqtə, təşəkkürlər, ürəksən, var ol, dəstək üçün çox sağ ol. Nöqtə. Sən nöqtə deyirəm. Nöqtə. Dur, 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 dur. Hələ yoxdur. Reis, gət çıxdı da daha ürəyimiz zürdü. Qarajda kölkə var. Qarajda kölkə var. Qarajda onsuz kölcə də ol, burada kölcə var. Kölcə hər yerdə deyə adam falan olmalıdır, kölcə deyə bir şey yoxdur. Adam olmalıdır, adam. Adamın kölgəsi deyə bir şey yoxdur oyunda. Adamı gördüyü gözümüzə sor, problem odur. Bu nəsə var idi elə, bir sarı, bugün birinci dəfə görürəm. Əl hələdir, getməyib, tamam. Qarajda kölcə, hanı kölcə, haradadır kölcə? Durduq ayağa. Ev axtarıq, hələ ki heç kim yoxdur. Snayperci, mnayperci yoxdur. Oturdum abi. Hanı kölcə? Salam gözəl insana. Aleyküm salam, xoş gəlmişsiniz. İkinci abunə kimdir? Ayda, sən... Unutmuş abisi, al gəlmiş görüntü. Hayda. Sizin ekibi alim var. Uşaqlı ekip deyilik ki biz təkik. Mən ya oyunda da kalmışam. Kutu! Durduk, durduk, durduk. Bismillah. Oy zibil! Ah! Ürəyim düşdü. Deyəm uşaqla, fso. Fso, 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 fso. Rahatıq, rahatıq. Lazer var idi sadəcə. Qoxmayaq, qoxmayaq. Lazer var idi. Yəni bundan qoxdum sadəcə. Problem yoxdur. Problem yoxdur. Aleyküm salam, yeni gələndən xoş gəlmişsiniz. O nə səsdir? Getdi? Şunu, təşəkkürlər şunu. Drakul, təşəkkürlər. Abi, bizim burada bakayım çok ya. Ben de kopamda şey. Getdi da. Sizinle danışalım uşaqlar. Azərbaycan dilini danışan başa düşmür. Sizinle danışacağım bundan. Qırıldan. Aa, getdi deysən. Getdi. Çıxaq. Çıxaq. Ə, çıxdım, et, davay! Bismillah, rəhman, rəhim. Olam ki, belə mənə. Nə olan, Noir evdə olmasın. Noir! Başıma dönərim səndə, gəlmə, nə olar? Ah, yoxmuş. Yoxmuş. Shadowsları, şey, bir dəqiqə, Shadows açıqda axı. Biz nəyə bağladıq ki, bəs? Həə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 ə
Kutu. Durdum ayağa. Durdum ayağa. Sıkıntı yok hala şuralar. Oturduk. Oturduk. Aa, tamam, sıkıntı yok. Sevirəm səhifəni tez-tez. Arkamda indi biraz da noise çıxa bilər. Yanlış ola qoxmuruq. Heç qoxmuruq. Durduq ayağa. Kod değişib. İçinə zibil. Kod. 18191. Sağ olun inşallah bir dənəsiz. Kod yazdı ürək, qara ürək. Titrədim. Uy. Uy. Tamam abi, bir de Nori kontrol edeceğim. Nori çünkü indi gelmeli diye uşaqları. Bayağıdan gelmeyir. Çok gecikdi. Tez tez gelirdin axı sən. Saniye çatı uşaqlar. 11.27.
3B 20 dəqiqə. 3B məzələnirsən, səyid, çox sağ səyid. Uşaqla 3B 20 dəqiqə. Neçəydi? 3B getdi, başım bıraxır, özümünüm, öldü ya. Noel buradadır, özümünüm. Noel buradadır. Uşaqlar, xeyirli olsun. Undertaker abimiz gəldi. Defalco, Mr. Defalco uşaqlar, gördü. Defalco gəldi uşaqlar. Altı, yedi, sekiz, dokuz, ah, ses getdi, özüm önüm ses getdi, gedib sesə düzəldərik. Belə Noir'da gələt eləyir, belə Noir'in qız versiyası da, hər iyi, belə Defalco'da. Getdik yuxarı, promo, gəl tezələ, tezələ qaldım burada. Bu nədir? Life music, location, pususumunla, location, downtown, October, onati. 3B, 3B, defal ki gəlir, deyə elə bir. Jetonlar, 3B, 3B, 3B gedirik. Bu dediyini unutma ya, May. Nəyi? Alan qız çıxmadı. Birinci alsın düzəldik, bilmiyorum ki. Birinci yedə şey düzəldik. Sonra çıxın. Nə deyirsiniz? 3B 3B Tamam, sıxıntı yox. 3B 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 3 Vay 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 vay. Abi indi üstümüzü qatmaz Defalco. Abi mən qapımı bağlam, şahın özümün qapını kimsə açsa pamadan bağlam. Qapımızın kodu dəyişmişdi. Qapımızın kodu dəyişmişdi, getdim bağlam. O qapını deyim, mənim uşaqlar öz qapımız deyim. Arka qapı. Neçə idi? 3B. Gel görmək Defalco, sənin də. Sənin. Oy, zəbbin. Getdi uşaqlar. Səhv elədim, reynə bastım. Reyə getməyəcəydim. Ya reys, reyə getməyəcəydim. Ya reyə getməyəcəydim. Mən nə edəcəm? Qız sıxıcək. Abi kız çıxadı, mən eyni təzə lift bağlayım üzünə. Lift üzünə bağlayım təzə. Kız çıxsa lift eyni üzünə bağlayım. Yox, mən gedib təzə fırlanmalıyam. Yox, ay elə mənim bağlamaram üzünə. Altın qırarıq. Ay yox, altın qırarıq. Özümə aynı bagazada girər oyun. Lazım deyə qoyturmuşuq. Bagazada girər oyun, qoyturmuşuq. Yox, bağlamayacaq. Sən sən öldürüb eləyəm sizi avtomatik olaraq. Abicim, çıxallıq oldu. Ya, o isimi gəlmədi kız. 9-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 
uşaqlar. Va, lazer getdi, dədir loko qalbi. Noyuzda getdi, bomba kimi. Uşaqlar keyfdi, səhərə kimi keyfdi. Ziyar axşamıdır. Gəlmədi. Qız kimdir? Qız adam öldürür. Noirin qızı. O maskalı ağdan vardı, onun qız versiyası. Kod? Bilmirik, yaxşı. Sıxıntı yox, sıxıntı yox. Noir buradadır. Deyil, oturduq. 40-711. 40-711. 40-711.
Aha, heç kim yoxdu. Heç kim yoxdu. Du. O. O. Tamam, sıxıntı yox uşaqlar. Otur, otur, otur. Təmiz. Sıxıntı yox. Sıxıntı yox. Təmiz görsənir. Abi, bir durdu. Bir durdum. Tamam abicim, təmiz. Otur. Arxandadır, yox da. Daha nələr. Təmizdir. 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 Qutu! Sandıq! Şey, nədir bu var? Santa! Santa var. Durdum. Santa gördüm, şuallar. Santa gördüm. Aleyküm salam, yeni gələndən xoş gəlmiş, şuallar. Santa gördüm. Əl-məl yoxdur burada sən canım. Tamam. Bir səs gəldi, sıxıntı yox. Oh shit! Oturub işləyəcəm indi. Getdi uşaqlar, getdik. Bismillah. Yaparız, yaparız ya. Qoxum ya. Əşdənlə la illallah və əşdənlə Muhammed Əbdülrəsulullah. Dur, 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 dur. Tamam, sıxıntı yox uşaqlar. Bomba kimi vəziyyətdir. Otur ağzım. Qapılar təmiz, pəncərlər təmiz, hər yer təmiz, hər təmiz, evimiz feri ilə yuyulub. Feri reklamı. Almayın feri, çünki reklamım deyil. Gəl görüm, otur. Niyə tez arxaya baxsan? Arxama adam teleport olur da, gəl bizi öldürür yavaş-yavaş. Deməli, sıxıntı yox. Defalcon görmüşük, qatırtmamışıq. Ya qatırtmışıq. Durdum bir daha da. Uşaqlar, sən bu qədər tez-tez durmamalıyam, çünki Noir'i bayaqlar görmüşük. Bu sizi risk eləməyəcəm. Mən riski sevmirəm abi. Təmiz. Kompüter! Kompüter lan bu! Nə lan orada? Oğlum bu nə orada? Lan görəmir bu nədir? İşıq yanır oradan. Gən görəm, görəmmədi yaxşı. Ay, yaxşı görüm, kutu deyil o. Al kutu deyil o, al kutu deyil deysən. Aa, niyə soxmuş sonra? Hack elədimi? Neyiniyim uşaqlar, koda bax, kod düzdür, kod düzdür. Uy, pisim Allah. Uşaqlar, kod düzdür, kodda sıxıntı yoxdur. Kutudur. Düz olmayacaq, böyük ihtimal. Tamam abi, suspicious. Suspicious elədim bir dənə. Bir dənə suspicious elədim uşaqlar, görün nə olacaq. Məncə suspicious da deyilim. Çox qəribə bir şeydi. Elə kutu olar, parıldayır. Mən nə bilim nədir o? Baba burdan baxanda görünür. Aha. Otur abicim. Yox abicim. High value-dur. High value-dur. Sadə. Bismillah. High value-müş uşaqlar. High value-müş. High value. High value. Tamam. Təmiz, təmiz. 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 Damiz. Bu nə? Təmiz. Dur, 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 dur. Düz oldu. Özüm ölüm düz oldu. Fark eləmi, fark eləmi. Abi bir dura baxacağım, çünki şey tamamlandı, yeniləndi şey. 6-5 yeniləndi. Tamam, evdə heç kim yoxdur. Sıxıntı yox. Kodumuz dəyişməyib. Koda biraz uşaqlar arada baxın, 40 ilə başlayıq kod. Dəyişsə və sıraz deyin. Pul! Pul basın olsun da. High value. Gel! Uy, süp, onu seçim. Tüpür damana iyi. Uy! Shit! Qedalda pulu. Uşaqlar bizim ev deyil ki, uzaqdadır. Bizim əhlədə olsaydı şüb almışdım. Tər bastı məni. Getmə, getmə, gəl. 0.1 saniyə ilə qurtulduq, hə? Oy da, son saniyə. Qoxuyam. Qoxuyam. Kod dəyişdi, kod dəyişdi problem yoxdur ya. Keyfinin, kodu görüşə eləməm ki mən.
Lan kodini de açtı. Bismillahirrahmanirrahim. Dur. Abi şok diye durmazsan da indi. La. Dead signal olup. Neydi lan? Lan komple dead signal olup. Nenir? On beş iki yüz on. Ben de bakacağım. Uşaklar görün paket gelseydi paketi bir seferli vereyim kayda. 6Z gittik. 6Z. Sus ama çıl. Şu an ekran tıklayalı bir yana 50K'ya az kaldı. Bir de 50K'liye sonra diyanarsın şu an. Bir de 50K'ın kırak. Bir de. Kod değişti. Kod değişmi bela. Kod şu an indi dediğimdi ya. Onu yatta saklayın. Kaydanı lazım olsun bize. Bir de oturup kompüterin sonuçlarına bakmayak. Şu an demeli kız çıkacak. Lazer indirecek. Lazer çıkmayacak. Kız çıkacak. Ne olur çıkabilir. Kız ne olur çıkacak. Oğlan ne olur çıkacak. İki tane şansımız var. 6Z. O 6Z! Mırtlaşırsa lan! Ya abi 6Z necə gidiyorlar? Ay zibil! Salam xanım necəsiz? Necəsiz sana? Diyemedim söz düzü. Sizi görəndə... Əlim əsir. Sizi mən batıl nömrəmdir. Abi kim idi o? Miyav! Çok sağ ol. Teşekkürler hediye görəm. Miyav yenə sən. Miyav. Abi ne olay? Ne ola? Aa, tez ola da. Miau. Teşekkürler miau. Don't move. Aş. Buraya düştü. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, şerefsiz garrı. Dur. Bismillah. Niye çok sağ ol. Abi ne oluyor yoktu içeride. Boom. 6C mırtlaşırsan ala 6C nedi? 6C nedi? Abicim 6C'den adam katıldı üstüme. Dombalar katıldı üstüme. Niye öldürmedi ki? Üzümüzü çevirende şey deyir bizi bile. 50K. Oy 50K olmuş yok inşallah. Bu bomba gibi. Başka kesin istemem inşallah. Oturun bakın. Ama 69 kaynese sonra. Üçümüzü katıcı ya var defalık ya. İbne bizi çok istiyor. Uzağlamaya geldi. Kamera var. Var. Soşal kokmayak. Kokmayak. Elim esir. Abi de yanın. Abi dayı gelmez bu. Abi! Yüreğim. Bəs o paketler falan ne temadır? O elə belə koyurlar, onlar elə belədir. Onlar bizi adiyyatı yoxdur onların. Bizi adiyyatı yoxdur, çıxmadı, bəxtini getirdi. 15-210, getdik. Tutmaz ya buradan.
kim yoktu. Hiç kim yoktu. Otur. Otur. Pul elədik. Dur. Risk eləməyəcəm. Adam yoxdur evdə. Tamam, otur. Otur, sıxıntı yox. Kod dəyişən nə olur? Qapıdan adam girir içəri. Bazardır elə bir evimiz. Kimsisi girir çıxır. Durdum. Tamam, sıxıntı yox. Hələ sıxıntı yox uşaqlar, oturduq. Dikənə baxaq. Tamam, durdum. Sıxıntı görmürəm. Deyəsən qapı açıldı kamerada. Hansı qapı? Ay zibil. Dur. Nəni eləyək bunu? Abi eləyək bunu, bilmirəm ki qaldıq belə. Nə eləyirəm? Əş eləyək. Heç kim yoxdur. Bas. İnşallah etkin sıfat. Oh! Yüreğim! Heyecanlandı. Lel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 
Notebook. Notebook dur dur. Dur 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 dur. Tamam abi, otağımız temizdi. Evimiz temizdi. Çölce yoktu orada. Ya yokmuş ya. Otur otur. Şu anda oyun saatini soruşturayım. Oyun saatini soruşturayım. Gerçek hayattaki saatini ne diyorsunuz? Durduk. Oturduk. Kaka. Salam beleciğim, hoş gelmişsiniz. Buyurun içeri geçin. Siz içeride eğleşme yeri var. Çayımız var. Demliyerek problem yoktu. Ne oldu? Ha, kimiydi o? Yüreğim düştü oğlum. Durdum abi. Kaydasın adı. Ha, otur ya. Ot gele, ot gele, ot gele. Şu adikene bakalım. Durdum abi. Bu Noir gelse de bir yani bu şerefsiz. Noir! Come here please! Come here! Belki oyun bizim sesimize eşitti. Gel artık, korkuyuk. Tamam abicim, 6C tamamlandı. Çok güzel. Açıl kapı. Dur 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 dur. Uşaklar sınıf yok, sınıf yok. Güzel, güzel. Kaydasın adı. Bu lazer geldiyse bizi koy başırdırdı aşağılarda. Yani mantiqlə düşünün də oyunda da, heç olmasa. 72 qalmışıq. Vay maşallah, göz dəyməsin uşaqlar. Partladırıq ki. Bu kim danışır yuxarıda? Ə qonşu, sən can sakit ol. Başım ağrıyır onsuz da. Kod dəyişdi son anda. Rəvan, problem yoxdur, gəlib cəldərik. Koda görə narahat olmayaq, koda görə narahat olmayaq. Biz şeyə görə narahat olaq. Bu lazerinə nə olur? Bir dənə bu dombalaq defalko. Yazı dombalaq defalko. Bu bir dənə... O, getdi deysən! Getdi deysən! Getdi uşaqlar! Getdi! Bilmirəm. Aleyküm salam. Durduq, Uy, zibil. Bak, qadaraq. Yeti, haradasan, yeti! Kod dəyişməyib, uşaqlar. Dedik, siz dəyişib. Yeti, gəl çıxaxı ki. Kutu var idi uşaqlar, burada nəsə var idi. Sin Allah, ürəyim düşdü. Miyaz olsa.
Evet, kim yok? Evet, çevireyi. Abi bir duracağım, kokuyam. Kokuyam. Abi vallahi kokuram. Sözme istemiyorum bunu. Bismillahirrahmanirrahim. Hadi koçum. Kokmuyorum sana. Tık. İndir tık. Gene sana bir şey bok yemişim. Bok yemişim. Shit. Kuşağı şimdi artık pampers olan. Kuşağı. Yarısı sıktı, yarısı kaldı. Dove sei? Aa, göçüm diyor. Gel davay. Gel. Yatağın altındayım. Soyun gel. Değil. Aradasın. Yatağın altında değilim. Şkaftayım. Açma, paltarımı değişirim. Miyav, teşekkürler miyav. Gitti. Gitti. Özüme mi gitti sen? 2 saniye saklayanak. 1, 2. Eğilebilir, yok. Ay. Sıxı, gələt edir, belə görürüm, hə? Divanın altında ruskam düşmüşdü, onu çəyilmişdim, hə? Kardasın, hə? Çıx, görürüm, hə? Beynimi xarab eləmək. Sən burada neyirsən? Burada neyir? Lan, ikisi bu otaqda neyirdilər, ola? Ayıb olsun, hə, sizə? Aldadırsan mən, Noir. Noir mənə aldadırmış. Ay, sən... On. Salam meleğim, ne var ne yok diyeceksen hoş gelmişsen, buyur git, sahibimiz var. Ayda şu an kod. Kod. Bismillahirrahmanirrahim. 15210. 15210. 15210. 15210. Çom çom. Son. Bomba kimi. Humarit brat. Otur. Axır ki, gəl görüm. 4A20 dəqiqə, nə vaxt gəlib bu? 54-də. 4A20 dəqiqə. Gedək. Hə, getdi. 4A20 dəqiqə. So, bizdədir. Amma getməmişdən əvvəl uşaqlar, biraz kodu şey axtaraq. Noir indi gəlib. Yəni mən... Neçə idi uşaqlar? 4 daha getdik. Noir! Aldasan balığım. Gən görüm. Uşaqlar, bizim işimiz çoxdur. 4 daha getməliyik. Kod dəyişəcək. Amma lazer-mazer getdi uşaqlar. O cəhətdən zordur. 4 daha getməliyik. Dead signal düzətməliyik. Yəni antenanı düzətməliyik uşaqlar. Paketi götürüb 4 aya qoyub evə gedəcəyik. Evin kodunu bilmirik. Son, bomba kimi hər şey qaydasında. Son.
So, gitti. Ah, ürem düştü abi. Kanım. Yok, hiç görürüm. İnşallah birinci tek signal geldi, söz edelim. Birinci tek signal geldi. Hadi kızım. Hadi. Aman. Tamam. İnşallah spamlamayın, spamlamayın. Reis oradasın. Gel mi Reis? Ah! Dur daha. Abi defol kukat izi üstümüze değsen. Defol kukat izi üstümüze değsen. Orada kod yazmaya ne olur? Hayır, yani geldiler. Şu anlar sizde ne olur? Bak kod yazmadık kapattık kaldı. Sizde ne olur? Sizde ne olur yani? Mentiğine bir şeyler şimdi. Kes. Maratsızlık hoşunuza gelmiş sıkabilirsin şu anlar. Kimi hoşa gelmiş sıkabilir? Buyurun. Heç kim mecbur tutmuyor burada. Ben bu oyunu oynayacağım. Hamın hoşu geldi burada bir tane kakaş yazıp ki kakaş sık bu oyundan. Ha boş üstü sen dizi sıkma sıkma. Burada. Abi tez elemeliyik. Tez elemeliyik. Gelmedi. Gelmedi. Oh zordu dostum. Ha ne bileyim işte. Kodu yazmadın. Dombalıyorsun ha. Sözü sen sarf oldun. Gözde görmüş hala. Gözde. Bırakın beni. Bırakın beni şu hala. Hello. Ben geldim. Evde kimse var? Kuryerdi. Tamam büyük ihtimalle hiç kim olmayacaktı. Heç kim yoxdur, otur abi. 15-210. Məsələ, sən dəyişmir kod səhərdəndir. Lan, kod dəyişmir. Tamam. Sıxıntı yox. Otur. Ot gerə. Tamam. Abi, bir duracam. Risk eləməyəcək. Tamam, otur abi. Yeni dil Malistan. Yaxşı. Açar. So. Bu işleri mənə bırakın. Bu işleri sadece mənə bırakın. Sıkıntı yok. Təmiz. Dörd an elədik. Şu an çox səndiyələrə görə ürəksiz. Uy zibbində Falco. Qoxuz məni. Təmiz. Her kutu. Dur. Temiz. Mehmet Ağa. Pomidori, sen Mehmet Ağa. Yiyebilirsin. Dur.
Dok kulak sesi de geldi. Ay sen lan korkusma beni. Şimdi o gelsin çatsın daha. Defalco yoktu, defalco yoktu. Defalco indi yola salmışım. Durdum. Yaxşı durmuşam. Şuna bir dəqiqə, bir dəqiqə. Kaç, kaç, kaç. Abi bu ne lan? Bu ne lan? Bizde de tuvalette iş görür. Yaxşı. Son saniye. Yaxşı qurtardıq. Sen oturan da var idi. Həqi? Yox da. Bayağıdan diri lazer geldi. Bilmirəm ki. Adam gələndə nə olur? Bizi öldürür. Getdiyi görsən, biraz sayaq. 10 saniye falan sayaq. 1, 2, 3. Ah, getdi deysən. Hello. Getdi deysən də bu dəfə. 1, 2, 3, 4, 5, 6, 7, 8. Sayma, axot var, gözdə görüm. Sayamıram yaxşı zaten. Ona kim sayamıram ki mən? 9'u taşıram. Aa, zombi de, zombi mombi yoxdur, zombi nədir? Noir yoxdur, getdik. Qapı dəyişməyib, tamam. Tamam, sof, sof, sof. Getdik, oturaq. Bismillahirrahmanirrahim. Tam emin deyiləm, bir dəqiqə gözlə görüm. Uşaqlar, bir dəqiqə. Tamam, gedirəm. Bir dənə duracağım, pek. Arxamda sən biləm. Çıx görüm. Gizləmişsən, ha? Kresonun altında gizləmişsən var. Tommy, çox sağ ol. Abi bir duracağım, bir duracağım. Bir duracağım. Tamam, temiz. Sıkıntı yok, otur. Temiz uşağı, temiz. Açık gelip. Dur, daha yok, çoktan geldim. Bir dakika. Şahin çok sağ, Şahin. Nemet çok sağ. Uşağı çok sağ diyelere göre, bir tane siz. Abi korkusuz hemen, ne olup bir tane sakin ol. Aleyküm salam. Durdum. Temiz. Otur. Kod değişemediğin. Kod. 45, 45, 3. 45, 45, 3. Şahin çok sağ ol. Tık tık. Şahin teşekkürler Şahin. Şahin imkan verirsen oynayacak korkusuz mu? Teşekkürler Şahin. Yürek sen de senin için çok sağ ol. Var o. Bir tane duracağım tezden. Çünkü kapı açıldı. Olabilsin. Bazı problemler yesin. Şahin teşekkürler. Oha Şahin teşekkürler. Var ol desteğin için çok sağ ol. Yürek sen. Bir tane sen teşekkürler. Bir tane öptüm böyle. Abi bir tane dükkana bak. Siz başınıza dönem. Bir tane saçtırmayayım ben. Korkusursun ha. Bir tane bu şerefsiz gelse bir tane şey yerim. Rahat olarım. Özüm ölüm. Ben Kenan teşekkürler. Tamam, den duracağım tezden. Noel başva dönüm, gel gedeyi de. Vallahi işimiz gücümüz var. Uzatacak bu oyunu. Gel. Abi indi gelmedin sen. Ya indi gelmedi bu. Ulan indi geldi de bu 2 dakika evvel gelmişti de ne olur indiden tezende gelir.
kim geldi? Bu şerefsiz şey, Defalco. Defalco geldi. Bu Defalco indi gelmişti, özünle oynayabildi gelmişti. O bir evde iki adam var idi mi ya? Naba, şerefsiz bak. Ayağına bakın. Başımı sünnədi bir dəqiqə. Çıxan kimi dağ tutu izləyəm mən təsib elə. Getdi. İmkan vermirəyim. Abi imkan vermirəyim. Çay içməyə gəlib. Abi çay yoxdur. Soyub çayımız. Dəm qaynamayıb da uşaqlar. Mən neyinim indi ona çay verməyəcəm. Sıxma qaqa, yox çıxan deyiləm. 45-45-3, okey. Yanında nəsə var? Hə, uşaqlar şeydə Defalco-dur, şərəfsiz. Sərt qımazdı. Yapamazsın onu. Ay, get də, dombalaq. Əl çəkimlə məndən. Defalco neyinir ki? Şuala siz de neyinir? Gəlib evde mən axtarır. Aha getdi. Getdi. So, getdi. Uşaqlar, belə bir şey eləyəcəm. Bir iki də gözləyək. Getdi, getdi zaten, getdi. Məntiqili. Uşaqlar, telefonumuz zərtikası çox azdır. Bir dəqiqə uşaqlar, gelin başqa telefon gətirin də özümə. Çünki mən saatı oxuyamayacağım çünki sizin yazdığınızı oxuyamayacağım. Bir dənə test telefon gətirəm uşaqlar. Siz bir dənə oha moha yazın uşaqlar bir dənə. Bir dəqiqədən keçməyiz o tərəfə. Gəlirəm uşaqlar. Həmən gəlirəm. Bir dənə oha filan yazın. Diyan uşaqlar, diyan. Saxlayın uşaqlar, diyan bir dəqiqə. Çıxdım bir dəqiqə. Uşaqlar yazmayın da oha oha falan yazmış uşaqlar. Çox sağ olun, yazdınız biraz bəsdir. Ya özüm ölüm ki, baxam bilə mi? Abi düz eləməyib bu TikTok'u. Bu TikTok düz eləməyib. Mən zərt qımazı, ne edəcəm mən? Ne edəcəm mən? Məcbur ki, ekranı qoymalıyam şeyi, çatı. Bir dəqiqə. So uşaqlar, davam edirik. So, çox sağ olun, bəsdir yazmayın da. Yazmayın. Yazmayın daha. Oha falan yazmış Allah. Bəs. So, let's go. Let's go. Çıxabilirdi de. So, çıxdı abi. Çıx. Mende deyin, narahat olma. Noir. Adam balası. Haradasan? Shadows'u kaldıraq. Uşaqlar, çatı okuyamayacağım ben telefondan. Ay da. Kompüterdə nə daha doğrusu. Tamam, dead signal gəlib. Paket gəlib, yəni paketə baxaq. Yetta, dur. Yetta, uşaqlar bəsini yazmayın da. Yetta. Tamam abicim. Yetta. Yetta. Ruhin, çok sağ ol Ruhin. Teşekkürler. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yetta. Uşaqlar yazmayın, spamlamayın. Spamlamayın uşaqlar. Spamlayana bana düşür. Spamlayana bana düşür uşaqlar, oha yazmayın.
Spamlayanları bana atacaklar. Şuallar eləməyin, eləməyin. Bir dəfə dedik, elədiniz su da şuallar. Bir dəfə elədiniz su. 7 ay gedəcək, tamam. Abi susturulursunuz diyanmadan, lazımdır sizə. Lazımdır sizə susturulmaq yayımdan. Hamı bir də ekran tıklasın, dən yayım qalxsın, eh? Heç ekranı tıklayın deyəndə heç elə tıklamırsınız. Göncə yazılar oha diyanmadan. Mən desəm ki, ekranı tıklayın, heç elə tıklamazdı, deyə gəldi bizim prensiz. Salam meleykim, nə var, nə yox, gözəlim? Uy, bu neydi? Abi korkuzma da beni. Serkan teşekkürler Serkan. Don't move. Don't move. Ay baş işte hani. Utandım beni. İyi gıdıklayır alttan. Ben diyorum 1, 2, 3, 4, 6, 7, 8, 9, 10. Salam. Noel getdi də, so. Noel getdi, defalkı da getdi. Ədli gəlməz də, gələt edin də. Sərxan teşekkürlər. O tez elə. Yeddi aya gedirdik. Ay götür də. Ya qutart edici. Səhv elədim. Sonra. Yeddi a. Lazerdən diqqətli ol, Mail. Narahat olma, lazer gələndi. Lazer gələt edin. Uy, lazerin üstünə boy. Lazerin boyuna şey qoydum, gələt edin. Bizdən uşaqlar, bizdən. Narahat olmayın, narahat olmayın. Narahat olmayın. 7 A, hə. Bak üstümüzə şey qaça bilər ha bu arada. Defolki qaça bilər üstümüzə. Aleyküm salam, xoş gəlmişsiniz yeni gələndə. Gəlmədi. Gəşən, gəşən, çox gözəl, çox gözəl. Mük gedir ya uşaqlar. Valla buradan ölsə, həqiqətən üzülərəm. Həqiqətən üzülərəm. Bura kimi gəlmiş? Qaqa, adım Maildir, hə, Maildir. Editsi maşınadır. Editsi maşınadır, deyirəm, Ferrari X599. Mən editim, deyərsən, mən yandım. Tamam, kodu bilmirik. Tamam, sıxıntı yox. Sıxıntı yox. 16-387. 16-387. 16-387. Oh, 150 kaylıyıq. Baxaq da uşaqlar. 150 kabiliyyət çətinməsə hələ, axşam-axşam o qədər like gəlməz mənə. Amma biraz tıklayın, yəni biraz tıklayarsınız şey eləyərik. Haqq hesab edəyərik. Uşaqlar, çat çox mane olur mənə bu çat. Ah, mən bu çatı harada oxuyum? Kimin telefonda TikTok var? Söhbətə var, kimin telefonda TikTok var? Mən telefonda TikTok var, yəni... Mən çat oxuyan birəm. Bu dəqiqə çat oxuyan birəm, uşaqlar. Bu çatı... Qoy keçirdim şeyə. Yan görür. Səhv dedim. Kimin telefonda TikTok var? Mən yatmışam hala. Ay ölürəm mən yaxşı uşaqlar. Xəbərimiz yoxdur. Mail ölür. Bastıran lazım Maili. Getdi abicim. Durdum abicim. Tamam, qaydasında. Şirək. Şirək. Ay! Zibirə qalsın. Aa, Noir indi gedib də? Aa, Noir indi gedib də? Uşaqlar, mən edimirsiniz? O, getdi, bas geçsin, bismillah. Musamzov, çox sağ ol. Nə? Musamzov. Musamzov. Familiyasında çox qəribə familiyam var. Fərqlidir, fərqliyi xoşlayıram. Misafirə qoş birini olmaz ki, yox, olmur. Misafirə qoşmaq olmur kompüterdən. Durdum.
Tamam, lazeceğim ihtimal var. Ama sıkıntımız yok inşallah. Her şey kaydasında narat oluruz. Oturup kompüterde her şeyi falan aktarırız. Her bir şey kaydasında narat olmayı. Sıntı yok. Sıntı yok. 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 Durdum. Kodu bilirik, narat olmuyor inşallah. Kod değişmiyor böyle. Kod değişmiyor böyle. Abi ne diye? Shadow Slow Wall kamerada. Ha. Görünür mü dediyse ha? Hala görünmür. Alo kimdi? Işık buldu. Uşaklar ben niye Shadow Slow aldım? Ben çölcelere bakmak istedim axı. Alo? Abi kuyuşun çıkmıyor. Kuyuşun çıkmıyor. Durdum. Tamam, çölce mölce işin yoktu. Oturduk. Oturduk, sıkıntı yok. Sıkıntı yok. Atar! Atar var stolla. Bak, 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 bak. Sen gözleri bir yer. Çok geçen gördün ha. Çok geçen gördün. Bu Fritin'in zıvzı. Hala oldu özüm önüm süpersen. Süpersen sen. Böyle devam. Böyle devam. Üreysen, ağıllarda kalacaksan. Durdum abicim. Ferit abi ha. Oh shit. Pip. Sevdim. Durmak yok, durmak yok. Bir tane şey eləyirəm, durub ətrafa baxıram. Ama ne orinci gedir, ne orinci gəlməz. Ne orinci gələt eləyir. Hər vaxtın xeyri mən, xoş gəlmişsən. Tamam, kayıt. Bir tane durup şey edeceğim. Kapım kod açıldı. Lan nasıl açıldı, nar açıldı. 30-355. 30-355. Tamam. O yüzümü sıktı. Kimse sıktı. Kimse sıktı. Mal kapat alın ne olur. Gel ben öldürürler. Dur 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 dur. Selam melek. Dur, tez oynamalıyız bu oyunu. Oyunu tez oynamalıyız. Yaxşı qutardıq, yaxşı qutardıq. Sıxıntı yox. Sıxıntı yox uşaqlar. İnternetim bu kimdi? Heç namaz ayın. Can sağlı, can sağlı. Yaqqalla. Adam vardı, harda? Alat kompüterin üstünə tüpürdüm, edən görüm. Monitorun üstünə tüpürdüm. Çox sağ olun uşaqlar, çox sağ olun. Ürəksiz var oğlum, bir dənə. Lazer, kurtar da dayı da. Kurtar mı re? Çok sağ ol inşallah, çok sağ olun. Vanadaki adamı rapor elədin, hə elədim, elədim. Teşekkürler, inşallah teşekkürler. Ne oldu, getdi Lazer? Mən de haradan biləcəm? Biraz gözləyək. Çok sağ ol inşallah, çok sağ olun. Çıxaq. Getdik, let's go! Abi tuvaletten çıkıp uyutasa geri, uyutasa çıkıp bak soka geri, bu nedir? Abi bu nedir? Aaa, ben de oyun oynayamıyorum, ne fark o? Abi defalarca çok zulüm edir, oyunu uzadır. Ben 30 zemak indi. Defalarca senim ben. Davay tez elə gecikirəm, hala 30 deyik oyunu. Ne oldu, defalarca girdi eve, etsin öldürücü bizi axtar tabaca.
Uşaqlar, ekrana bir dənə tıklamaq defalkonun burada rədd olub getməsi uşaqlar. Bir daha hamı tıklasın yayımı. Mal, gəldi ev yiyəsi pul istəməyə. Nə çaydı fırladıram, da bəsdə. Pulum yoxdur, kasıbçılıqdır, kasıbçılıq. O ayaqqabının qiymətini bilirsən sən. Yəni, zaten özü alıbdır, payt eləmə. O ayaqqabı var ha. 3 dənə bir də varsa, nə ayaqqabı? Təndir çörəyi, gülməli deyilsən. Aha, gitti. Ay, Mail, haycan. Ekran hamıda qaranlıqdır. Uşaqlar divanın altını gizmiş, yerlə bil. Gitti, gitti. Çıxıram. 3, 10-a kimi sahib, 5-ə kimi sahib çıxıram. 1, 2, 3, 4. Çıxı, sayamıram, deyirəm. Təzən sayılırız mən. İndi nor çıxıcı qabağlamına bax, bəxtimə bax, həyatdakı şansıma bax. Bu arada qrafik Shadow saçaq. Noin, haradasın? Yetim. Otur. 30-355. 30-355. Abi lazer de getdi, defalkut getdi. Bir dənə qaldı bu şərrəfsiz Noir. Bu şərrəfsiz Noirdən necə qaçaq uşaqlar? Oyunu mənə bıraxın. Oyunu mənə bıraxın. Adam ölsün. Adam ölsün. Qorxdum ola. Ölümün fit səsidir. Otur, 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 otur. Mən gəldim, hoş gəldim. Adam. Adam pəncərədə. Dur, dur, dur. Dur, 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 dur. Paket. 3B. 3B nəyə gedək? Gedək 3B-yə. Çox uzaqdır. Getmə. Getməyə ya, getməyə. Başım bıraxa, saat neçədir? Saat neçədir, başım bıraxa, uşaqlar, getməyə. İkidir, başım bıraxa. O zanga zurun qardan gəlir. Ya, xüsusa bəstirin də, imkan verin də. Qoymurlar cəmaat yatmağa yəyir. Ona bax, ona bax, ona bax, yıxılır orada, neyinir? Getməyəcəm. 3B. 3B uşaqlar, 3B. Siiii! 3B. 3B, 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 3B. Əriyinlə. Əriyinlə dolaşır. Əriyinlə boxlaşır. 3B, 3B. 3B, 3B. Aha. Ayda, amma nöqtəyə bələ salı mən. Abi, təndir törəyini, sən... Gülməli deyil, hələ hər dəqiq 2 dəqiq bir gəlsən təndir törəyini, amma gülməli deyil. Tamam. Bu nədir? Altmış döndü daha. Şu an 3B'ye gidelim. Şu an 3B'ye gidelim.
30 alabilir ye. 30 alabilir. Hadi gediram. Gediram. Yapacak bir şeyim kalmadı olsun inşallah. Bitmeye məcbur etməliyəm. Uf, çok geçişeceğim. İnşallah tutmarıq. İnşallah tutmarıq inşallah. Biraz geçişeceğim. Niko çok sağ Niko. Sana var saniye. Öyleyim. Sen iç be. Be sağ idi, sol idi. Abi. Sağ. Sağ idi. Hah, bunu tamamladık. Kodu bilirsiniz. Yoksa yatan çıktı. Başımı bırakalım. Kodu başımı bırakalım. Yakin değişir bir şey. Yok, kod değişir bir şey. 30-355 olmaz bence. 30-355 olmaz 4 yaşta. 548 yaşta. Yo, değişim. Değişim kod. Bilirim inşallah. Görürüz. Kod değişim. ...25-035. Gördük demiştim. 25-035. Son. Son. Hadi abi, sesini estağmalıyım. Vaktimiz yoktu, hiç vaktimiz yoktu. Neydi? İşte. Durduk. Otur. Dükkana bakıram. Durdum. Tamam, kaydasında otur. Nesi görmem siz? Durdum. Garajda maşın kapısı açıqdır. Mırtlaşırsan ha. Maşın kapısı mail. Abi bir dən onu sən yazsana. Başka kim yazmır. Fake atırsan yəqin. Kapı açıq. Çevirdim. Qaşlıq. Dur. Hadi kocam yaparız. Mail haycan. Aleyküm salam inşallah. Hoş gəlmisiniz. Maşın kapısı açıq idi. Məzəllənirsən. Qaydır bura. Hansı maşının? Uşaqlar, hansı maşının? Arxaya qayıdıram. Baxım, qayıtdım. Aleyküm salam, xoş gəlmisiniz yeni gələnlər. Göy. Abi hansını deyirsiniz? Hanı açıqdı, yoxdur. Ya yoxdur, mırtlaşırsınız. Abi hanı açıqdı, hanı? Bu maşın? Ya, malin ama. Adam ölsün. Maşını bırak he. Aldatırsın beni. Yap. O kim idi? Ya Murat sen de yok da. Ya hiç ne yok inan sana. At. Yalandan çakacak.
Saçtırırlar ben. Uduzum diye ha? Uduzum aram ben bu oyunu. Cüyada. Ne mi? Bu kimiydi beni aldattı? Kimiydi bu nökte? Nökteydi sen yazan. Maşın kapısı atsaydı. Okey nökte. Okey. Yatta sakladım seni. Hiç ne olmaz. Hiç ne olmaz. Oy! Oh. Abi ben görüp yazdım, ele bildim düz değil gagaş. Bra. Murat ne diyor? Aha gitti. Gitti. Ay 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 sen ben. Reis sen zan yok ol. Sen zan vaktim yoktu, çok az vaktim var. Ay şeyle oynatmak istiyorum. Ne olur bir çağ ver. Nere bu? Aha. Yok oldu mu acaba? 1 2 3 4 Kapın kod açıldı. Durdum eli. Ben vakt kazandım. Ben vakt lazım diye. Ne olur abi? Abi bok neyim abi? Gel etelim şey. Okey kod. Abi kod vakt yoktu. Vakt yoktu. 03576. Yaparsın şu işi. Hadi be. Bomba. Bomba olanı ne inirdik? Defense. Durdum. Bomba olan defense. Yahma be, sus olmaz. Abi sus dilleri. Mezelen siz sef eledim. Abi kayış yerim aldatmayın da beni de. Valla bu ne göre uduzluyuk. Size göre uduzluyum yakışır bir şey değil size. What the f... Suspicious. Durdum. Okey kaydasın da otur. Ya şey. Suspicious. Suspicious. Hadi yaparız ya. Yaparız kutum ya. Hadi test etsiz şeyler versene kutu. Yat kutum be. Yaparım bunu be. Noir, sen... Paket gelmiyor böyle değilsen. Yok, gel bir çal. Gelen değil amca ben. Ben gelat edeyim giderim. Çal. Getmerem. Süper. Devam. Durduk. Otur. Getmerem abi. Bir an dur bakalım sonra. Hadi. Hadi yaparız. Son iç görev. Son iç görev. Son iç görev abicim. Hadi yaparız be. Abi inanın ben öyle yapacağım. Son iç be. Neyse duram. Kırmaya basıram ki özüm ölüm oyunda. Uşağı kod değişti ben tez haber edeyim. Sibile kalsın. Uşağı neçeydi kod? 2A. 2A gitti. Yakşı gitti. 2A. 2A. That
That's it. Gel, gel kızım, gel. Come closer. Senin ben... Bir. Diyan, hele yok, hele yok. Diyan. Don't move. Sa dedi. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on, on bir. Uşağla neçə gedəcəydik? Hansı qatı gedəcəydik? Hansı qatı gedəcəydik? 2 A. Ay, ay, ay. 2 çox uzaqdı axı. Neyniyək? Uşağla 2 çox uzaqdı. Gedək yoxsa getməyək? Abi 2 çox uzaqdı. Dəhşət uzaqdı. Getmək istəmirəm. Getməyəcəm, getməyəcəm. Getməyəcəm, 2-yə getməyəcəm. Ömer! Abi Ömer! Ömer ne işe çok zor Ömer. Abi. Ömer var olsun sadece desteğin için. Cibin dolu olsun ama ihtiyacı yok ediyor. Yüreysem. Ay da yine hecalet verirsin bana. Ay gitmeyiz de poşet geçeden değilim. Gelet edeyim. Ay özümüm getmeyeceğim. 2 ay çok uzaqdı. 2 aya gedene gedən mən nə qitsən şey taparam, he? Ay getmeyeceğim, getmeyeceğim. Ömer çox sağ bir daha. Ah. Ay, ay getmeyeceğim, getmeyeceğim. Ay 2 düşüb çıxana qədər 3 dənə şey taparam, mən məzənəsiz. Halım yoxdur bir də yol getməyəm. Ay yox uzaqdı. Ay tez eləyək. Sən də defalkon zadı. Zaten yığışıb üst üstə hər şey. Hər şey yığışıb üst üstə indi duraq şey eləyək. Heç kim yoxdur. Hə bir dənə şey qalıb elə, paşetimiz qalıb elə. 94 93 1 94 93 1 94 93 1 Yox! Məzələnmə. Mən 3 dənə şey taparam. Orijinal çıxana qədər. Mən halım var. Qapa çıx. Bax bir. Bax paketin problemini elədik. Son. Saat 5-də qutarı. Hadi. Gənə baxırıq uşaqlar. Heç kim nəsə gözdən qaçırmasın. Durub bilən ayaq üstü baxacaq əşyaya. Əşyaları filan. Tamam, qaydasında. Qaydasında. Abi bir dənə durmaq istəyirəm. Təmiz. Otur, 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 otur. Axıra gəlsən biri ilə yanırsan da. Qutu. Reis yapma. Reis yapma. Ya abicim, nə ola gecikdirmə məni. Nə oldu, bu nədir? Sandıq gəlib, deyək ha. Həsrət abidən 100 jet olmuşaqlar 8 nəfərə. Həsrət abi xoş gəlmisən. Çox sağ dəstəyin üçün. Bu girdi içəri. Nə var? Həsrət abi ürəksən var ol. Təşəkkürlər. Uşaqlar kim bəxtlidirsə götürəcək sandığı. 8 nəfər. Mən deneyəcəm. Yadıma salasın mən deneyim. Abi xahiş edirəm çıx get evdən. Nə olar qırıl qırıl tez elə. İşim gücüm qaldı. Nə ürəksin? Tez elə vaxtımız adım yoxdur. Çox az vaxtımız qalıb. Hamıdan qabaq bildim ki sandıq qoyur ki bu gəldim. Aha. Hesab gəldi canlı şeylənəcək.
Kazanarsan DNA sandığı götürəcəksən. Abi 9% ətqam qalıb. Uşaqlar. Uduzluq çıxırıq. Alt F4. Tez elə tez. Getən çıxsan. Aa bir də sandıq gəldi sən. Lan portal gəldi. Hani görünmür məndə. Həsəd abi də portal gəldi amma görünmür. Həsəd abi ürəksən dəstəyin üçün çox sağ ol var ol. Bir dənəsən. Ürəksən. Muah. Bir də öpücü verdim palet eləmə yanı. Geyiz at. Təşəkkürlər həqiqətən. Portal gəldi uşaqlar. Millət yığışacaq indi. Get dead eye. Reis gedəsən bəlkə? Aha! 3 2 1 Əşi, öldüm öldüm, evecimə deyil uşaqlar, uduzuruq oyunu. Qoy çıxaq. Bir dəqiqə. Shadow saçıram. ...94, 93, 1 Bizim çox az qalır. Dur. Abi neçə dəqiqəmiz qalıb? 20 dəqiqəmiz. Ya, məzələnirsən? Şuna dikkene bakın. Geri denemeyin, geri denemeyin. Patan kutu saat 5'te. Sandığa son bir dəqiqə. Hadi bir dənə şia. Tabanca! Tabanca gördüm sonsunda. Deyəsən bazardıq. Hadi inşallah bazarmışıq. Durdum. Düz oldu. Yes! Şuna tikene baxaq. Tikene baxaq. Tikene baxaq son anlar. O neydi oğlum? Bitme değil, etken görüm. Uşaqlar sandıq açıldı, götürə bilərsiniz. Bir mən də götürdüm fayətini. Hazinə qutusu boş. Aqa bey boş çıxdı. Amma portal gəldi, bir portal gəldi, yan görüm. Qan. Sağ olsun Əsid abi, uşaqlar portalı qoyub sizə. Xət çox sadə hədiyə görə, xət özdə. Dalğalı xət çox sadəyə görə. Abi dururam. Boş. Hadi yaparsın bir şey. Hadi koçum. Sen malisən, kabiyon değilsən. Durdun. Teşekkürler şahlar. Thank you.
Ben sünneti de alam. Dur. Senin ben ağzı var. Uşağla zor getiriyor, özüm bölüm ağlayacağım. Uşağla bana da geldi şey, portalımız geldi uşağlar, ham götürsün 80 nefer. Bəxtiniz getirdi uşağlar, götürün. Uşağla çok saniyeler görür, üreksiz. Üreksiz uşağla, kim götürdü qalsın, zamasın. Kenan çok sağ Kenan. Eee getdi, yox. Gözü gözü. Heyecanlanmıyor. Aha. Ne ola bu tərəfdə itdə, xahiş eləm səndən. Uşaqlar süpersiz, həqiqətən çox sağ hədiyyələr görür, ürəksiz. Atdığınız hədiyyələr var, bir dənəsiz. Həqiqətən, çox böyük dəstək verirsiniz mənə. Getdi? Nəyə getdi? Sağ ol, mən getdim, sağ olsun. Dur, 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 dur. Falan yerinde. Tamam. Durduk. Bu ne söz oğlum? Otur. Uşağın nesil gören var paket. Harda? Kredi kartım. Durdum. Uşağı her şey dikkat, her şey dikkat. Uşağı əsəbdən başım əsir. İnanın, qorxudan. Mən özümü güclə saxlamışam uşağı. Çatı baxmamı tələb eləməyin. Mən özümü güclə saxlamışam burada. Durduk. Abi, heyecanlıyım. Ciddi olamazsın. Ciddi olamazsın. Ya ciddi olamazsın. Paket. Ne paketi? Paket ay başıma. Mal paket kaldı, geç sattır. Haraydı paket, uşağla görməmisiniz? Paket haraydı, paket haraydı. 2A, yo 2A değildi, 2A değildi, dəyişib o. Dəyişib o, fil səsi gəlirdi. Yaxşı eləyirdi. Bir desin də bu oyunu. 2A, 2A, 2A idi, 2A değildi mən bilən. Abicim, ne ola bir dam, bir damcı kalır. Tez elə. Tez elə. Tez elə. Paketin başını bırakayım. Paketin yeri de uşağla. Paketi aparana kadar biz 15 tane şey aparardık ora. Abi telefonun zəskası yoxdur. Nə edəcəyəm? Telefonun zəskası yoxdur. Uşaq, telefonun zəskası yoxdur. Telefon söndü. Telefon söndü. Saat 00:00. Saat 00:00. Mən bir də Play Store-a girib plastik götürüm uşaqlar. Ya abicim.
geldim Çağlar. Geldim. Gittim ama telefonu aldım geldim. Tamam, telefonu götürdüm geldim Çağlar. Bir dakika. Abi bu telefon sesini oradan azaldılar. Lan başım çıkma bu telefondan. Lan niye inirem ben? Telefon sesini oradan azaldılar bilmiyorum. Ay Allah. Geldim Şahlar. Diyemiyorum. İşkence oldu ya bu ben telefonu takmak. Telefon ama ben işkence oldu Şahlar. Geldim. Geldim Şahlar geldim. O ne değil? Ha tamam. Ay harita kalmış ya yanıma tıkla oyun. Salam Mail. Aleyküm salam. Hoş gelmişsiniz. Biz ne inceydik? Yanıma tıktı. Aa. 94 931 94-93-1 Lan! Bir dakika. Uşaklar telefonun ışığı çok azdı. Biraz artırım ışığına bir dakika. Karanlığı görürüm lan. Aha dikkatine bakalım. Uşaklar hadi son momentler. Son momentler uşaklar bacarızıyık. Sağ neçerde bilmirəm. Yani bakın oturum siz tam ekran koyun bakın. Ya da deyirəm buradan gözlə. Saat 4:12. 4:12 8 zənşə tapmalıyıq. Zor taparıq. Abi. Aleyküm selam yeni gelende hoş gelmişsiniz. Abi o ne sesti mesela gelir. Bak korkuzmadı beni bak o neydi. Lap lap lap. Şu mesela bir başmağına gezir evden. Abi. Ya. Aleyküm salam, Bell Golf Pro oyundu. Kutu. Kutu var. Hack value. Durdum. Temiz. Ya bakıram narat olmuyor. Süper. Durdum. Abi çok az kaldı oyun. Çok az kaldı be. Mal öles sende paşet apar. Paşet aparsan gec olur. Self infolar vermeyin. Paşet apar yasına gidip 2'den 3'den şey taparım ben. Durdum. Tamam, kaydasın her şey. Otur. Aleyküm selam. Bugün de biter oyun, çok çetin. İnanmıram. Kutu getmir. Çok çetin. Ya abi, yok ey. Hiç tanmıram. Hiç sen tanmıram.
Haydi kapın kodu. Reis şaka yapıyorsun. Reis şaka yapıyorsun ya Manu. Abi git kiri biz. Fit geldi bildim. Uduzluktaysan. Niye? Bak uduzluk şalı. Domisey. Azar domisey. Abi uduzmuşuq. Allah mantas gedik otlayan kimdi bəs? 777 çox sağ ol. Ən azından tirəş, təbii ki tirəşəcəm. Ağlayacağım indi uşağları. Bu oyunu da bilmirəm. Hadi git de. Aha. Ya çıxıram e. Çox da vacib mənə. Hadi. 70 24 1. Hadi. Tam oynayın. Məmməd ağa. Uşaq kömək. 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 Dur, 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 dur. Ya, durub oturmadan bezdim ya abicim. Məmməd ağa. Hadi. Uşaq çox az qalıb. Ya. Bəs paket, paketin başını buraxaq uşaqlar. Paket gec olacaq. Ba 7-dən görə tapmalıyıq. Çox çətin. Impossible. Uduzluq. Xeyirli olsun. Abi eşya tapamıyorum ya, eşya yoktu ümumiyyat evde. Oy aktarım yoktu eşine. Ya bu yetimseler harda diye. Durdum durdum. Bitti. Hiç ne yoktu. Hiç ne yoktu ya. Hiç. Bir dakika. Valla adamı oxşatdım onu. Dəli oldu, demək bilmə öldü ifsu. Qutum. Otur. Hə, kimdi? A qonşu. Qaçma diyan a qonşu. Ya evdən git git səslər gəldi. Hə buna bax, zəng gəldi indi. Su pulu gəldi hə. Mən bu oyunu dirəşmişəm udacaq mı? Azar! Ad boy vermiyor olmur. Ben korkudan değilsen daha hepsini görmüyorum. Eşya meşya görmüyorum. Oha oyun bugü girdi.
Dur abi. Kod. 42 59 4. Sigüliye ve teşekkürler. Aha tamam dedi. Eğlenme lazım. Ay. Her defa geldi Xəzara verirsen de Sigüliye ve teşekkürler. Dersler için çok sağ ol ve kolu yapacağım. Çok sağ ol hediyeler gönderirsin. Akula. Teşekkürler. Hakikaten teşekkürler. Çok sağ ol. Abi ben burada ağlayacağım biraz daha. Var ol, çok sağ ol hediyelere göre. Sumka. Sıguleva teşekkürler hediyelere göre. Çok sağ ol, ihtiyacı yoktu, atma daim. Besti. Var ol, teşekkürler. Bir de nesen, çok sağ ol. Abi koy önümüz oyunu. Kaç lok? No! Ay! Oh.